Вооруженные силы Российской Федерации продолжают специальную военную операцию на Украине. Rusiya tərəfi Donetsk vilayətinin Peski yaşayış məntəqəsini tam nəzarətə götürdüyünü iddia edir. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi Igor Konashenkov məlumat yayıb. Münaqişə tərəfləri Zaporojye Atom Elektrik Stansiyasının atəşə tutulması ilə bağlı növbəti dəfə qarşılıqlı ittihamlar səsləndiriblər. Energodarın yerli icra orqanları sakinlərə küçəyə çıxmamağı tövsiyə edib. Rusiya hərbiçiləri Xarkovun mərkəzini atəşə tutublar. Hücum nəticəsində 2 nəfər yaralanıb. Bundan əlavə, kollec bir neçə yaşayış binası və nəqliyyat vasitələrinə ciddi ziyan dəyib. Dnepropetrovska isə sutka ərzində 30 mərmi düşüb. Kratomorskda hücumlarda 3 nəfər həlak olub, 11 nəfər yaralanıb. Ölkənin cənubunda da vəziyyət gərgin olaraq qalır. Ukrayna silahlı qüvvələri Rusiya ordusunun Dnepr çayının sağ sahilində texnika ötürmək üçün istifadə etdiyi Kherson vilayətinin sonuncu, dördüncü körpüsünü də vurub. Bu barədə vilayətin yerli icra orqanları məlumat yayıb. Bildirilir ki, hazırda Rusiya hərbiçilərinin öz texnikasını tam şəkildə ötürmək imkanı yoxdur. Bu arada Ukraynanın Çernomorsk limanından ərzaqla yüklənmiş daha 2 gəmi yola düşüb. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi Twitter səhifəsində məlumat yayıb. Barbados bayrağı altında Fulmares quru yük gəmisi 12 min ton qarğıdalı ilə, İskəndərin Tov gəmisi isə 3 min ton günəbaxan toxumu ilə Tekirdağ istiqamətində hərəkət edir. Xəbər Əliyeva, Rövşən İlyasov, ATV Xəbər.